Ankarada türk dilli ölkələrin müstəqilliklərinin 25-ci il dövümü ilə bağlı təltif edilən bir qrup şəxsə medallar təqdim edilib. medallara layiq görülənlər arasında Azərbaycanın tanınmış mədəniyyət xadimləri də var. Ətraflı türk etmilsimiz Yalçın Tahiroğlunun video materialında Türksoy Beynəlxalq Türk Mədəniyyəti Təşkilatının mənzil galereyahında keçirilən mərasimdə çıxış edən qurumun başqatibi Hüseyn Qasaynov bildirdi ki, medallara layiq görülən şəxslər fəaliyyət göstərdikləri sahələrdə Türk dünyasının birliyinə mühüm töhfələr veriblər. Daha sonra bir qrup şəxsə Türksoy 25-ci il medalı təqdim edildi. Tədbirdə mükafatlandırılanlar arasında Azərbaycanlı mədəniyyət xadimləri də vardı. Əməkdar incəsənət xadimi Cahangir Novruzov Qazaxstanda teatr sənətinin inkişafına verdiyi töhfələrə görə həmin ölkənin fəxri mədəniyyət xadimi ilə təltif edildi. Medallı Qazaxstanın Ankaradakı səfiri Abzal Sararbekuli təqdim etdi. TRT xorunun bədii rəhbəri və dirijoru aməkdar artist Elnarə Kərimova yada Qazaxstanın fəxri mədəniyyət xadimi medalı təqdim edildi. Azərbaycanın Türksöydakı nümayəndəsi Elçin Qafarlı isə Qırğızstanın fəxri mədəniyyət xadimi medalına layiq görüldü. Medallı ölkənin Ankaradakı səfiri İbrahim Yunusov təqdim etdi. Yalçın Tahiroğlu Humay Vəliyev Azərbaycan Televiziyası Ankara. Almanya